Salam uşaqlar, bugün baxacağımız mövzu modal fellərlə bağlıdır. İlk olaraq başlayaq modal feylin qaydasından. Modal feyllərdən sonra tuğsuz feyl işləni, yəni feylin birinci forması. Normalda feylin birinci forması ilə məstər formasıdır, amma yadda saxlayaraq ki, həmin o məstərdəki ümumiyyəsə tu olmur. Həmin bu hal-hazırda deyəcəyimiz modal feyllərdən sonra. Hansılardır? İlk öncə başlayaq kənlən. Kən, keçmiş zamanında olur nə? Kud. Bilmək və ya bacarmaq deməkdir. Qabiliyyət mənasında işlənir. Kən indiki zamanda, indi qaydalarına baxaq, indiki zamanda işlənir. Kud isə keçmiş sadə zamanda işlənir. Buna diqqət edin. Yəni, kən indiki zamana aid olur, kud isə keçmiş zamana. Sonra, bunlar şəxsə zamana görə dəyişməz. Yəni, sonda S artırmaq və ya kənin başqa forması yoxdur. Sadəcə kən indiki olur, kud isə keçmiş zamanda. Sualda və inkarda özü ilə düzəlir. Yəni, bunların sualı, inkarı özləri ilə düzəlir. İndi baxaq. I can overcome this problem. Bu problemin öhdəsindən gələ bilərim. İnkarda can-dan sonra not yazır. He cannot buy these clothes. Belə olur. Məsələn, she could find a better job last month. Görürsünüz, keçmişə aid zaman zərfi var. Nə olacaq? Could. Sonra feilin birinci forması. To-suz formada. Sualda isə yenə can-di, could-du cümlənin mübtədanın qarşısına keçir. Could she find a better job last month? Yenə zaman zərfi var. Keçmiş zaman could olacaqdır və cümlənin əvvəlinə keçir. Sonra ikinci gəldi may. May uşaqlar bilmək mənasında işlənir. Onun keçmiş zamanı isə might. Və anlam olaraq icazə və ya ehtimal mənasında işlənir. Bilmək, amma bacarmaq, qabiliyyət mənasında yox. İcazə və ya ehtimal. Yalnız indiki və ya keçmiş, yəni yalnız indiki zamanda olan may-di, keçmiş sadə zamanda olan isə might-di. Sual və inkarı özü ilə düzəlir. Şəxsə və zamana görə dəyişməzlər. Yəni, sonlarını S yazmaq olmaz, başqa ED falan artırmaq olmaz. Elə ya may forması var və ya might. May indiki zamandır, may isə keçmiş zamandır. He may win the lottery. O, lotereyada qalib gələ bilər ehtimal. Və ya he may not win the lottery, qalib gələ bilməz. Və ya sualda olsa may qarşıya keçir. Məsələn, they might arrived home later yesterday. Dünən daha gec çata bilərdilər ehtimal mənasında. Might, daha doğrusu burada ed olmaz, arrive olmalıdır. Silək, çünki feylin birinci forması işlənir burada. Belə, yəni they might arrive, feylin birinci forması olmalıdır. Home later yesterday, yesterday var, might olur. Sonra gəldik qeydə. Qeyddə vardır ki, may... Sual vermək olar, yəni may ilə verilən suala qadağa mənasında, normalda may ilə cavab vermək lazımdır, amma qadağa mənasında olsa must-la da cavab vermək olar. Məsələn, may I smoke here? Burada siqaret çəkə bilərəm. Yes, you may, bəli, olar. No, you may, xeyr, olmaz. İcazə mənasında və qadağa kimi bilir, no, you mustn't, olmaz. Yəni, burada çəkmək qadağandır, o mənada. Sonra gəldik, digər tuğsuz formada işlənənlər hansılardır? Digəri must var. Must vaciblik bildirir, malı mənasında, malı məli mənasında işlənir. Yalnız indiki sadə zamanda işlənir. Sual və inkarı özü ilə düzəlir. Digər zamana və şəxsə görə dəyişmir. Məsələn, she must obey our rules. O, bizim qaydalara itaat etməlidir. She mustn't waste your time. You mustn't waste. İnkarda not yazırıq. Sən vaxtını hədər etməməlisən, boşuna sərf etməməlisən deməkdir. Must-dan sual verəndə necə olur? Must-la verilən suala need-la da cavab vermək olar. Məsələn, must we do all the exercises? Biz bütün çalışmaları etməliyik. Yes, we must. Bəli. No, we mustn't. Xeyr. Və belə də ola bilər. No, we didn't. Ehtiyac deyil. Bu şəkildə də ola bilər. Ya must-la və ya bəzən də need-dən də ola bilər. Dördüncü isə should-du. Yenə, bax, bu dediklərimizdə, hal-hazırda dediklərimiz should-du, must-du, may-di. Might-dir. Bunlardan sonra to-suz feil işlənir. Bunlara diqqət eləmək lazım. Bunlar should, gərək mənasında olur və tərcümə edəndə malı məli kimi tərcümə olunur. Yəni, məsləhət mənasında olur. Gərək filan şey edəsən kimi. Yalnız indiki sadə zamanda işlənir. Sual və inkarını özü düzəldir. Şəxsə və zamana görə də dəyişmir. Digərləri kimi. Should-dan sonra yenə digərlər kimi to-suz feil gəlir. Məsələn, you should follow this advice. Sən bu məsləhəti izləməlisən, yəni əməl etməlisən. İnkarda should-dan sonra not yazırıq. You shouldn't follow this advice.
bu məsləhəti əməl etməməlisən və ya should you follow this advice? Sən gərək bu məsləhətə əməl edəsən. Belə bir tərcüməsi var. Son olaraq need-ə baxırıq. Need biraz diqqətli olmaq lazım modal fiillərdə. Çünki need iki cür ola bilir. Həm modal ola bilir. Need-dən sonra əgər not varsa. Həm də əsas fiil ola bilir. Modal olaraq necə olur? Yəni modal olaraq əsasən belə verir testlərdə də ki, need-dən sonra not yazılır. Need-dən sonra birbaşa not varsa needn't. Bu 100% olur modal fiil. Və need-dən sonra da not varsa mütləq şəkildə cümlədə özündən sonra to-suz fiil tələb edilir. Burada da yazmışıq to-suz fiil olur. Məsələn he needn't buy onun almağa ehtiyacı yoxdur. Needn't he buy onun almağa ehtiyacı var. Daha doğrusu ehtiyacı yoxdur. Bax belə də olur. Yəni need he buy da ola bilər. İndi məsələ nədir burada? Məsələn need-in modal olaraq təsdiq forması yoxdur. Məsələn he need buy olmaz. Demək ki, need-in modal olaraq təsdiq forması yoxdur və modal fiil olaraq şəxsə zamana görə dəyişməz. Should kimi, must kimi falan şəxsə zamana görə dəyişməz. Sonuna s yazmaq olmaz. Yəni modal kimi belə verir. Needn't və to-suz fiil. Amma əsas fiil olarsa şəxsə zamana görə dəyişir. Məsələn, indiki zamanda don't need, doesn't need və ya didn't, məsələn, didn't need ola bilər. Aydın da, will not need ola bilər, təbii ki, hamısını yazmamış. Hansı zamandadırsa onun sual inkarı onunla düzəlir və ya təsdiqdə ola bilər. He needs, sonunda s olur. Bunlar olmasa, bu şəkildə olacaq, he needs, feilin sonunda s olur. Və bu zaman isə, məsələn, need əsas feil olsa, feil gəlsə, iki feil arasında nə olur? To olur. Amma biz dediyim modal kimi not işlənir və to-suz feil gəlməlidir. Aydındır. Sonra need-dən sonra isim də ola bilər, əvəzlik də ola bilər, amma modal kimi, yəni needn't olur, need-dən sonra not və to-suz fiil tələb edir. Sonra gəldik digərlərinə. To ilə işlənənlər hansılardır? Baxaq. Dedik ki, normalda modallarda to ilə işlənmir, amma to ilə işlənə bilənlər də var. Hansılardır? Baxaq. Modal fiil to və bir. Hansıdır? To be able nə ilə işlənir? To. Fiilin birinci forması gəlir. Bunlar hardasa ilə can-ə bərabərdirlər. Yəni, can-in ekvalenti kimi götürmək olar. Yəni, can-ə bərabərlə bilmək, bacarmaq, qabiliyyət mənasını işlənir. Şəxsə və zamana görə dəyişir. Amma can dəyişə bilmirdi. Yəni, şəxsə görə dəyişmək nədir? To be, am, is, a, boz və ola bilər. Sual və inkarı işləndiyi zamanlardan asılı olaraq dəyişə bilir. İndi baxaq, hansı zamanda necə olur? Məsəl üçün, indiki sadə zamanda belə olur. Am, is, are, able to fiilin birinci forması can də demək. Can də deyə bilərik biz buna. İndiki zamanda keçmiş sadə zamanda to be was were olur. Was were able to keçmiş zamanda could da işlənə bilirdi və could-un ekvivalenti ola bilər. Gələcək zamanda isə belə olur. Shall və ya will be able to fiilin birinci forması. Keçmişə nəzərən gələcəkdə should would be able to. İndiki bitmiş zamanda have has been. Been üçüncü forması nədir? Be was were been. Have has been able to fiilin birinci forması işlənəcəkdir. Keçmiş bitmiş zamanda isə had been able to fiilin birinci forması olur. Məsəl üçün. I am able to buy these clothes. Bu paltarları ala bilirəm. Ola bilər indiki zamanda. İnkarda not yazırıq. To be-nin formasından sonra. I am not able to buy these clothes. Sualda isə am is are cümlənin əvvəlinə keçir. Are you able to buy these clothes? Sonra başqa nələr var burada? Modal kimi işlənənlər düzü testlərdə çox olmasa da bunlar da ola bilər. To be allowed, to be permitted icazə bildirir və to ilə işlənir. Görürsünüz də məhsul növ formasında. Şəxsə zamana görə dəyişir. Həmin to be able to kimi sual və inkarı da köməkçi feilinlə işlənir. Məsələn, to be amiza olsa sual inkarı amiza ilə olur. Was be olsa was be ilə. Have been has been olsa have has been olacaq. Sonra digər to ilə işlənənlər hansıdır? Onlara baxaq. Have to, has to, had to. Yenə burada nə olmalıdır? Təbii ki, bunlardan sonra da feilin birinci forması mütləq şəkildə işlənir. Bunlar da uşaqlar. To be able to kimi şəxsə və zamanlara görə dəyişir. Sual və inkarı işləndiyi zamandan asılı olaraq köməkçi feillərlə düzəlir. Bunda. İndi baxaq, indiki sadə zamanda have, has, to, verb 1 olur. Keçmiş sadə zamanda had to feilin birinci forması olur. Gələcək sadə zamanda shall, will, have to, verb 1 olur. Keçmiş şey nəzərin gələcəkdə would have to be bir olur. İndiki bitmiş zamanda have has had to be bir olur. Keçmiş bitmiş zamanda isə had had to fiilin birinci forması olur. İndi qeydlərdə nə var? Məsəl üçün bu testlərdə çox verirlər bunu. Demin testində də var. Məsələn haven't to, hasn't to, hadn't to görsəz 100% səhvdir. Düzdür. Haven't
Fiilin üçüncü forması olar bu bitmiş zamanda. Ama have to modalda ha. Has to have. Yani have to olmur. Necə olur? Don't have to indiki zamanda. Doesn't have to. Didn't have to. Had have a qayıdır. Məsələn, belə də olsa səhvdir sualda. Have, has, had, mübtəda, sonra fiilin birinci forması səhvdir. Oldu? Olmaz. Bir yanlışdır. Ama belə olur. İndiki zamanda don't, doesn't have to. Sonra fiilin birinci forması olur. Keçmiş zamanda isə didn't have to fiilin birinci forması olur. Gələcəkdə də təbiyyəçiniz olacaqdır. Köməkçi fiil budur. Will not have to verb-ir olur. Aydındır. Sualda da belə olur. Do, does, did, mübtəda, had də have-ə qayıdır. Sondakı s düşür, has, have olur. Did ilə də sual yönündə had yenə have olur. Do, does, did, mübtəda, had yox, have to verb-ir olur. Baxaq, cümlələrdən asılı olaraq necə olur? Məsələn, I have to call deyim, onlara zəng etməliyəm. İnkar deyə bilər, I don't have to call, zəng etməməliyəm. Və ya he has to call, deyir ki, bunun has to da necə olur? Yenə doesn't have to olur, düzdür, belə olur. He doesn't have to call. Sualda isə does ilə sual verdikdə, baxırıq, does mübtədə has də have qayıdır. Yəni, s düşür. Does he have to call? Gələcəkdə, məsələn, you will have to call, zəng etməlisən. İnkarı belə olur, you won't have to call. Sualda isə sadəcə köməkçi fiil will-i keçir mücümlərin əvvəlinə. Will you have to call? Bir də ought var, to ilə işlənən. Orada necə olur? Ought da to ilə işlənir, sonra fiilin birinci forması gəlir. Malı məli deməkdir, should kimi gərək mənası bildirir. Sualda isə ought sadəcə mübtədənin qarşısına keçir. Ought, mübtədə, to, fiilin birinci forması. Gördünüz, burada artıq normalda have to-larda have ilə to bir-birindən ayrılmırdı. Amma burada ought ilə to-nun arasında mübtədə olur. Nə zaman sualda? Ought, mübtədə, to, fiilin birinci forması. İnkarda isə bilir, mübtədə, ought, not, to, sonra fiilin birinci forması olur.